Qaldırdığı məsələlər öz həllini tapmır. Əgər millət vəkilinin qaldırdığı məsələ həllini tapmırsa, biz niyə bu məsələni qaldırmalıyıq? Ona görə də məsələlərə toxunmuruq ki, öz həllini tapmır. Məsələ həll olunsa, o barədə danışarıq. Bunu millət vəkili Vahid Əhmədov Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında deyib. O bildirib ki, ən çox şikayət etdiyi sahə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyidir. Sosial Müdafiə Nazirliyi, millət vəkillərini qaldırdı, məsələn, belə prinsip qoyub ortaya heç də maddi dəyişmək istəmir. Nədir, məqsəd nədən ibarət? Bayaq qeyd edilməli, mən də hesablamışam. 182 minə yaxın müharibə veteranı var. Baxdan, biz demirik ki, onu gəlin bu dəqiq 300 manat, 345 manat, yaşar minimum haqqını bərabər. Götürün, biri 20 manat artırır, 40 manat artırır. Amma insanlar başa düşsün ki, bu məsələ öz həllini tapır. İnsanlar da biz işləyirik, millət vəkilləri işləyirik. Hara gedir bu sualları verir. Onlar da mən xarş edəm, bu 80 manat məsələsində istər Maliyyə Nazirliyi olsun, istər Sosial Müdafiə Nazirliyi, biz müsbət bir addım atsınlar.